Bakının Sabunçu rayonunda dava zamanı bir nəfər bıçaqlanıb. Hadisə rayonun 2 aprel küçəsində baş verib. 25 yaşlı Şamil Nəbiyev küçədə dava zamanı bıçaqlanıb. Yaralı ağır xəsarətlərlə xəstəxanaya yerləşdirilib. Hadisə ilə əlaqədar polisə məlumat daxil olub. Polis əməkdaşlarının keçirdikləri tədbirlərlə əməli törətməkdə şübhəli bilinən şəxs müəyyən edilib və saxlanılması istiqamətində tədbirlər görülür.